titrək əllərinlə alıb şəklini, ah çəkib ağlama, şəhid anası. Dizlərin üstünə əyib belini, sillər tək çağlama, şəhid anası. Baxırsan gəldiyi cığıra, izə, quzu otardığı çəmənə, düzə, yaralı könlünü hey üzə-üzə, dünyanı dağlama, şəhid anası. Ruhu ildırımda, şimşəklərdədir, Qarabağdan əsən küləklərdədir, həsrətli, umudlu ürəklərdədir, çox matəm saxlama, şəhid anası. Nə deyim, nə yazım, qələmim donur, ilhamın dünyası odlanır, yanır, sənin dözümündən yağlar sınır, qara şal bağlama, şəhid anası.